içində dediyim kimi canlı bakteriyalar olur və biz bu bakteriya kapsullarını yaxud da tozlarını qəbul edirik ki, bağırsağımızdakı bakteriya florası, bakteriya mühiti zənginləşsin, faydalı bakteriyalar artsın. Normalda probiotiklərin funksiyası budur. Ancaq direkt olaraq depressiv şəxslərə probiotik verək və böyük bir fərq gözləyək. Bunu tam olaraq bugün %100 deyə bilmirik. Digər tərəfdən isə antidepressiv dərmanlar qəbul edən şəxslərdə probiotiklərin qəbulu ilə birlikdə simptomların daha da yaxşılaşdığı görülmüşdür. Yəni buradan belə bir nəticəyə gələ bilər ki, probiotiklər depressiyadakı simptomların yaxşılaşmasına kömək eləyir, uzun vədədə yaxşı nəticələr göstərir. Ancaq ki, bu hələ ki o səviyyədə deyil ki, biz komplet olaraq, əgər depressiyadan əziyyət çəkən şəxs isə komplet olaraq antidepressiv dərmanlarımızı